Brilliant idi, işıldıyıb gözləri. Dedi, yerə adını Karat qoyaq. Hal-hazırda 1 yaş 6 aylıqdır. İndi 5 dənə itibarət oylarım çoxalıb. Mənim şəxsim bu balaca uşağımdır. Bu yeganə itdir ki, onun insan tükü var. Salam, mən Arxanam, bu da mənim dostum Karatdır. Bu Karat demək olar ki, elə bir aylığından mənləndir. Karat adı ona görə qoymuşuq ki, gözlərinə görə. Elə birinci baxdıq gözlərinə, böyük küçük vaxtı gələndə bizə. Brilliant idi, elə işıldıyırdı gözləri. Dedi, yerə adını Karat qoyaq. Bu demək olar ki, bizdə bir aylığındandır. Bizə hədiyə oldu. Necə oldu? Əfqanistanda bizim Süxmərəmlılar gəlmişdi. Onlar özlərindən 2 dənə kütük gətirdilər. Bu kütüğün birini bizə verdilər. Əfqanistanda köçəri tayfalardan, daha doğrusu türk tayfalarından, yəni ki, heyvandarlıqla məşğul olan tayfalardan aldılar. Qoyun itidir. Qoyun itidir. Demək olmaz ki, Qafqaz qoyun itidir, amma ki, elə bir ehtimal var ki, Tibet mastivinin elə bir törəmələrindən biridir, bir qanadından biridir. Qafqaz itlərinə oxşarı var. Amma ki, tam Qafqaz sayılmır. Yəni ki, bu əcdadları Əfqanistandandır, Tibetdən də Altay dağlarındandır. Amma belə mülayimdir xasiyyəti. Yəni ki, həyəti olan, əsasən də ev şəraiti, yəni ki, belə mənzildə saxlamaq o qədər məsuliyyətli, çünki bu çöl itidir. Çöl iti olduğuna görə də biraz bunun tükü tökülür, biraz iri heyvandır. Belə həyəti olan, belə bağı, bostanı belə olan yerdə yəqin bu it əbəz edilməzdir. Mənim bir dənə itim var, o da bağdadır bizdə, Alman avtarkasıdır. Xasiyyətcə tamam fərqli bir itlərdir. Nəyə görə? Çünki o it belə ağır xasiyyətlidir. Biraz necə deyərlər, bizə yüngül xasiyyətlidir. Elə oynayır, qaçır, eləyir, Alman avtarkası oynağandır. Amma bunu gördüyünüz kimi biraz ağır xasiyyətlidir, ağır təbiətlidir, belə ağır-ağır belə. Qafqaz da, Qafqaz necə olur? Qafqaz kişisidir bu. Ona görə biraz xasiyyəti ağır olmalıdır. Yeməyə biraz kaprizdir, nəyə görə? Hər şeyi yemir. Biraz təzə olmalıdır, biraz ətli olmalıdır, sümüklü olmalıdır yeməkləri. Sümüyü çox xoşlayır, belə iri sümükləri xüsusən də. Və gəmirməyə çox xoşlayır, sümü üyüdür. Şadlıq evi var, bizdə uşaqlar, tanış uşaqlar işlədirlər. Orada artıq qalan yeməkləri elə buna verirlər. Elə o yeməklərlə də belə qəşək-qəşək, belə böyüyüb, elə arıqlayıb. Çünki dieti oturmuşdur, bir arada kökəlmişdi amma. İndi bu saat dietadadır. Saxlayanlara, yəni ki, bizim demək olar ki, milli cinsimizdir, milli itimizdir. Bu iti bir arada təhlükə var idi ki, bu cins tamamilə itsin. Bir entuziastlar tərəfindən bunlar itlər çoxaldıldı. Yəni ki, yetərincə hal-hazırda var. Yox, nədir? Hiç dənmə. Arada bir yolda keçənlərə bir hisslənir ki, nəsə bir təhlükə hiss edir. O da məni qoruyur. Yox, sakit ol. Nə istəmə. Görsü də qorumağa çalışır məni, nəsə bir balaca təhlükə hiss edəndə, nəsə bir şey olanda. Evdə, ailədə, ailə üzvlərinə çox mehribandır. Xüsusən də uşaqlara. Uşaqlar bunun başına daha açmadığı oyun qalmır. Profilaktika üçün buna tesis iynə vururlar. Tez yəni müəyyən vaxtları var, o pasportdadır. Bunu qardaşı məşğul olur bundan. Çünki həkim elə bunun yanına gətirdik. Çünki bunu həkimin yanına aparmaq biraz qəliz məsələdir. Elə həkimi daha asandır gətirmək bunun yanına. Gəlir iynəsini vurur vaxtı-vaxtında, bunun peyvəndlərini vurur ki, xəstəlik tutmasın. Təbii bunun immuniteti çox güclü olan itdir. Onun çünki bunun elə qardaşları elə bu dağlarda çətin hansısa itə peyvənd vururlar. Elə oradakı dağdır, dərədir, oradakı o təmiz ətidir, bunlara yemək verirlər, yal verirlər orada təmiz produktlarla. Ona görə heç onlara xəstəlik deyilən şey yoxdur.
Amma şəhər mühitində infeksiyalar daha çoxdur, opsitlər daha çoxdur. Ola bilər hansısa bir infeksiya keçsin, alıbsa hansısa mikrob keçsin. Ona görə vaxtında bunu aşılamaq lazımdır, bunun dərmanlarını vermək lazımdır. Qızdırması qalxır birdən. Hə, Karat, xəstələnirsən hərdən birdən? Yox. Biraz, amma opsi itlərə baxanda bu immuniteti çox güclü olan itdir. Və mənə də gəlir ki, həyətə olan hər bir şəxs iti xoşlayan, təbii ki, heyvanları xoşlayan bu itdə mütləq almalıdır. Mən Ayxan və bu mənim itim Karatdır. Hə, şəkilini çəkdilər. Salam, mən Günay, bu da mənim itim Persik. Persik mənə ad günümdə hədiyyə etmişdilər. O 10 günlük idi və şaftalı rəngində olduğu üçün adını Persik qoyduq. Persikin parodası pudeldir, fransız parodasıdır. Hal-hazırda 1 yaş 6 aylıqdır. Persik oynamağı çox sevir. Çox şəndir, mehriban itdir. İnsanlara qarşı çox mülayim, aqressiv deyil. Qulluq elə də çətin deyil, onun qulluğu. Sadəcə bayıra çıxandan sonra təmizliyinə riayət etmək lazımdır. Tükü tökülmür, bir allergik xüsusiyyəti yoxdur. Bu dil çox yiyən deyil. Təmizliyinə özü fikir verir. Yəni, evdə heç bir narahatçılıq yaratmır. Və bunu da vurgulamaq istəyirəm ki, qəti sürətdə şirniyyat verməsinlər itə. Çünki görmə qabiliyyətini itirə bilər tez zamanda. Bütün heyvanlarda, itlərdə olduğu kimi Persikin də duyma qabiliyyəti çox yüksəkdir. Və o evə kimisə gəlişini artıq bir dəqiqə əvvəlcədən hiss edib qapıda onu gözləyir. Pudel saxlamaq istəyənlərə məsləhətim. Yeməkdən, içməkdən əlavə ona çox diqqət yetirsinlər, oynasınlar onlarla, tək buraxmasınlar. Bu mən Günay və mənim itim Persik. Mən Səməd, böyük Səməd, balaca Səməd. Bu da mənim vəfalı dostlarım. Bu Marlidir, Marli. Bu 9 aylıq, 9 aylıqdır. O onun balasıdır. Onu Səməd, onu ver mənə. Gedib bunun maması ilə tanış eləyim sizi. Bu təbii ki, prinsessanı hamı tanıyır.
Artıq 9 ildir məndədir. Prinsesə 1 milyon dollar verirlər, vermirəm. 1 milyon dollar verirlər, vermirəm. Bu da Buffett. Rusiya prezidenti Putin də deməli onun itinin nəvəsidir. Onun itinin nəvəsidir. Bu Buffett. Gəlin əsas qəhrəmanı göstərim sizə. Kristina. Bunu mən burada bağlı nöş saxlayıram. Bu biraz əsəbidir. Bunun bu yaxınlarda 9 dənə balası var idi. Balasının biri babıdır. 9 dənə belə balı idi. Hamı bir-birinə oxşayırdı. 8-in aldılar, gəldilər aldılar. Dost, tanış, qonşu. Bunu balaca Səməd saxladı özü üçün. Dur. Ona görə Kristina biraz əsəbidir. Bunu saxlamışam burada. Bu boyda şov biznesdə, bu boyda Azərbaycanın şov biznesində ola bilər 4 nəfər, 5 nəfər iş saxlayır, pişik saxlayır. Mən bilirəm ki, xanım İsmail qızının gözəl pişiyi var. Mən bilirəm ki, Nailə Mirməmədlinin gözəl, həqiqətən gözəl televiziyada göstəriblər. Gözəl, izikamın, gözəl pişiyi var. Nadir Qafarzadənin iti var. Aygün Kazımovun iti var. Mənim dostum, əzizim, buradan salam göndərirəm ona. Əlim İrəliyevin yaxşı bayvoy iti var, görmüşəm mən televiziyada. Yəni ki, bizdə 3%, 4%, 5%, amma Avropada 80% hamının iti var. Məndən qabaq heç kəs it saxlamayıb və bəzi müğənnilər belə düşünür ki, mənə gəlib çatıb. Madam Səməd Səmədov belə bərk gedir, madam Səməd Səmədov neçə illərdir dəbdədir, it saxlayır, gəl biz də it alaq. Məsləhətim odur ki, kim bacarmayacaq, kimin duxu yoxdur, kimin duxu yoxdur, kimin gücü yoxdur, kimin iradəsi yoxdur, sən Allah, it almayın, itə əzab, əziyyət verməyin. Valla, hər itin rüzusu var. Allah-u Teala, əvvəl bir dənə itim var idi, toylarım az idi. İndi 5 dənə itim var, toylarım çoxalıb. Çünki Allah-u Teala rüzunu itlərdən qabaq göndərir. Bilir ki, mən it götürəcəyim özümə, bilir ki, mən it alacaqam, ya kimsə mənə it bağışlayacaq, Allah-u Teala o rüzunu verir mənə. İki dənə itimi maşın, birini maşın vurub atıb, birini də maşın keçib üstümdən. Yəni ki, o zərbə mənə dəyməli idi. Asababalarda belə xatabala, belə söhbət var. O zərbə mənə dəyməli idi. İtlər o zərbəni özünə götürürlər. Və belə hadisə olur. İt o zərbənin qabağını özünü verir. 4 dənə it bağda qalır. Bu evdə, şəhərdə var, şəhərdə qalır. Bunu da gündə 3 dəfə, 4 dəfə gəzdirirəm bunu. Zorgi bağı, maşallah, Zorgi bağında məni orada görə bilərsiniz. Hər an, hər zaman. Bu mən Səməd Səmərovam. Bu balaca Səməd Səmərovdur və mənim vəfalı, etibarlı dostlarım. Və böyük alim deyib ki, heç kim məndən inciməsin, hə? Böyük alim deyib və təsdiq eləyib, nə qədər çox insanı tanıyırsan, o qədər itlərə məhəbbətin artır.
salam. Səfi, gir içəri. Səfi, yiyirsən. Səfi, salam. Necəsən? Səfi, o yerə qoymu istəyirsən. Riski, gəl otuzdur qonağı. Gəl. Nə var, nə yox? Mən İnarəm. Bu mənim itimdir, balaca. Adı Latek. Nələ? Mənim adım isə Mələ. Bu da mənim itlərim. Bunun adı Viski, bunlar dalaşanlar Safi, bu da balaca oğulları Brandy. Bütün günü dalaşır, kırışırlar bir-birinlə. Yorkshire Terrier'in əsilləri İngiltərədən gəlir bugünə qədər. Və bu yeganə itdir ki, onun insan tükü var və tükü tökülmür və xüsusi iyi yoxdur. Çünki çox parodanın xüsusi iyi var, bu itlərdə isə yoxdur. İnsan tükü olduğuna görə bu yeganə itdir ki, onları tez çimizdirmək lazımdır, daramaq lazımdır. Çünki bizim balaca elədir, uşaqlarımızdır. Yəni, bizə həyətə gedir. Anamla atam gündə 5 dəfə bunun sözünə qulaq asırlar. Yəni, gəlir, çağırır, salam aleyküm. Vurur ayağımdan ki, bəs mənə baxdımdır, mənə lazımdır getməyə. Çıxardım məni. Gündə bir dəfə bunu daramaq lazımdır, yəni mütləq, çünki bunların saçları yəni, bir-iki gün daramasan, sonra daramaq mümkün olmur. Çünki də belə oynayırlar bir-birini. Yəni, bu itlər, ümumiyyətlə, bu itlər insanın, mənə elə gəlir ki, insanın ürəyindir. Ürəklər, mənim şəxsim bu balaca uşağımdır. Mən ona görəm, mənim oğlum gəl buraya. Oğlum ağlandırıram, mən də eləyəm. Ona görə heç bu balacanı deyilər, sat, üç dənə it nəyinə lazımdır bir insan, amma onları satmaq elə bir öz uşağını kiməsə də vermək kimi bir şeydir. Daramaqdan, yeməkdən də başqa onlarla danışmaq lazımdır. İnsanlar, elə bil insanla danışırsan. Mən hətta təriflənmək lazımdır, bir şey öyrətmək lazımdır, yəni otur, dur, gəl bura, olmaz, bunları hamısını bilməli, dərs eləmək lazımdır, elə bir uşaqdır da. Yəni, çinməyə biz xoşlanmırıq, daramağa biz xoşlanmırıq, darağı görən kimi biz yenə də qaçırıq kravatın altına. Bizdə bir az danışmaq ancaq və ancaq yaxşı sözlər deməlisən, sən nə qəşəyəsən, sən nə gözəlsən. Bunu olmaz, bunu olar, ucu bilirlər və əlimə daraq götürən kimi düzdür sevmirlər, amma ucu bilirlər ki, heç yerə qaçan deyirlər, onsuz da mən onları darayacam. Yorkshire Terrier-ları keçən əsrdə Yorkshire şəhərində əmələ gəliblər. Onları Skye Terrier və Balonka itlərindən qarışıb, yəni bu itləri yaradıblar. Məhz bu parolanı elə-belə yerdən almaq olmaz. Süsü pitomniklardan necə xanım deyib onları almaq lazımdır və onların dəqiqləşdirməlisən, kim də anası, kim də atası, bunları hamısını belə dəqiqləşdirəsi, sonra alarsındır. Bəli, bu itlərdə bir də təkrarlayım ki, insan tükü olduğuna görə və onlar groomerin xidmətlərindən istifadə eləməlidirlər. Groomer, çox adam bilmir bu sözün mənasını, itlərin görkəminə baxan, onların saçlarına gözəllik verən insana deyirlər də, qadın master. Və mən artıq 2 ildir bu işlə məşğulam. Mənə bu viskini bağışlayandan sonra təəssüf ki, bizim şəhərimizdə elə də yaxşı usta yoxdur və onu gözəl günə salan yox idi, çirkin qoyurlar qırağa. Mən çox fikirləşdim, mən necə edim ki, mənim itim hər zaman gözəl olsun və Ukraynada, Kiyev şəhərində yaxşı məktəblər var. İminə kurslar keçirlər, məhz bu işlə bağlı. Və biz bu günləri yenə gəlmişik Nelənin yanına. Yəni, biz artıq darıxmışıq onun üçün. Bizim saçlarımız uzanıb, dişlərimiz çirklənib. Gəlmişik Nelənin yanına. Yəqin ki, Nelə bizi bugün qəbul edər, amma biz bugün nəsə özümüzü bir az pis aparırıq. Həcanlıdır. Kameranı görüb həcanlıdır. Həcanlıdır, çünki viski var burada. Dostu viski, hə. Və bəli. Gəlin, keçən başlayaq onu gözəl eləyəmə. Lapik, 5 dəqiqədən sonra sən gözəl olacaqsan.
Gülnara. Və bu mənim idim Labik. Çox sağ olun Nailəyə. Sən də sağ ol. Mən isə Nailə, zoostilist. Sevin öz itlərinizi, hər zaman onları gözəl saxlayın və mənə etibar edin.